Test-tez dezinfeksiya olunan vəsərlərin işinlərə virusdan qorunmağın yollarının səs gücləndiricilərlə elan edildiyi nəqliyyat mübadilə mərkəzində yeni qadağa tətbiq edilir. Sərgi və fotosunda zəhərli dərkə qaldıracaqlar və tutacaqlardan başqa yerə Azərbaycan vətəndaşını koronavirus təhlükəsindən qorumaq üçün ölkəmizdə həyata keçirilən tədbirlərə demək olar ki, hər gün bir yenisi əlavə edilir. Belə ki, bu tədbirlər çərçivəsində Bakı Nəqliyyat Agentliyinin balansında olan Çoroğlu Nəqliyyat Mübadilə Mərkəzində sərnişinlərin gözləmə zallarına girişə qadağan edilib. Məqsəd insanları qapalı məkanlardan uzaq saxtmaqdır. Kiris orda laqırçı vururlar, deyə danışırlar, kimisə gərək gedə deyək ki burdan çıxın. Ən yaxşısı odur ki hər kəs ora bağlansın, kim də gəlir, keçsin, hara istəyir, hansı marşrutda oturdu, çıxsın, keçsin. Bağlamama o də yaxşıdır ki hamı bir yerə yığılmasın və başqasından mənə də yoloxa bilər. Məndən kiməsə yoloxa bilər. Belə yoloxmalar baş verməsin. Biz bütün qalib verilirisidə. Hava da yaxşı idi, da gəncüdə dayanmışdı yarad. Yani. Peronda dayanmaq problem yaratmırdı. Da. Xeyr, xeyr, peronda dayanmaq problem yaratmır. Ümumdünya Səhiyyə Təşkilatından verilən məlumata görə koronavirusun yeni növü olan COVID-19 qapalı məkanlarda xüsusilə sürətlə yayılır. Elə buna görə də Bakı Nəqliyyat Agentliyə səfirçiliklərə tövsiyə edir ki getəcəkləri istiqamət üzrə marşrut avtobuslarını peronlarda, yəni açıq havada gözləsinlər. Söz-gedən qadağa isə 1 ay, yəni ölkəmizdə xüsusi karantin rejiminin tətbiq edildiyi günlərdə qüvvədə olacaq. Qeyd edək ki, qapalı məkanlardan az istifadə olunmasını təmin etmək üçün paytaxtda metro stansiyaları arasında ekspress sərnişin avtobusları da fəaliyyət göstərir.